facebook.com drop telestadion səhifəsinə daxil ola bilərsiniz. Bu həftənin Azər keç maçı Xəzər Lənkəran Neftçi qarşılaşmasıdır. Biz bu istiqamətdə sizin fikirlərinizi alacaq. Facebookda yaza bilərsiniz və artıq yazırlar. Salam, mən sizi Masallı rayonu Şərəfə kəndindən narahat eləyirəm. Mən əsas 14-ün fikirləşirəm. Xəzər Lənkəran Neftçi uda biləcək. Kim uda biləcək? Xəzər Lənkəran yəqin ki Neftçini. Mən həmişə Xəzərin ev oyunlarına gedirəm. Utsa da, udussa da mən həmişə onunlayam. Yalnız mən Xəzərdən qələbə arzulayıram. Yalnız siz Xəzər Lənkərandan qələbə gözləyirsiniz. Simurqla oyunda 10 nəfərlə geri dönüş etdi Xəzər Lənkəran. Çoxdandır Xəzərdən belə oyun görmürdük. Xəzər Lənkərana belə oyunlar yaraşır. Bu oyunda da uduzmayacağını düşünürəm. Azarkeş dəstəyi ilə qalib gələcək. Dəqiq hesab, son hesab 3-1. Bunu Arif Şah yazırdı. Bilmirəm, Arif Şah şahlıq dövründən necə yazırdı bizə Facebookda, amma hər halda yazmışdı. Tural İsayev yazır, Xəzər 5, Neftçi 0 konkret hesab. Azim Heybətoğlu yazır, mən qardaşımın sözü ilə razıyam, yalandan aldı qırmızı. Rakil İçay yazır, mən belə düşünürəm ki, Neftçinin bəxti gətirməyəcək, o ki, qaldı hesaba. Mənim fikrimcə 2-1 Xəzər olacaq və buna inanmağa çalışıram və inanıram da, imza Rakil yardımlı. Fərid Bağışov yazır, Neftçi favorit olsa da Xəzər Lənkəranın udacağına inanıram. Hicran yazır, məncə 1-1. Nəhayət ki, heç-heçə də gözləyən oldu.